Honor X9D-nin 6 qatlı müdafiə texnologiyası onu inşaatda belə ən dözümlü smartfon edir. Telefonunuz əlinizdən düşəndə o çırt səsi ürəyinizi ağrıdır. Honor X9D sahibləri isə o an sadəcə gülümsüyür. Bu cihaz sadəcə ekran qoruyucusu ilə yox, mühəndislik möcüzəsi olan 6 qatlı zireh sistemi ilə əhatə olunub. Cihazımızın künclərində bal pətəyi formalı boşluqlar var. Telefon yerə dəyəndə bu boşluqlar hava yastığı kimi sıxılır və əsas məsələ, zərbəni udaraq telefona keçməsinə imkan vermir. Həm ekranın altında, həm də ətrafında istifadə olunan xüsusi amortizasiya qatı sənayedə zərbəyə qarşı güllə keçirməz kimi tanınan xüsusi materiallardan hazırlanıb. Bu qatlar ekranı sanki yumşaq yastıq kimi əhatə edir. Şüşənin özü də ultra dərin temperlənmiş şüşədir və adi şüşə deyil. Xüsusi texnologiya ilə bərkildilmiş bu şüşə cızıqlara və birbaşa zərbələrə qarşı polad kimi müqavimət göstərir. Təkcə ekran yox, zərbəyə davamlı möhkəmləşdirilmiş arxa örtük və yüksək möhkəmliyə malik orta çərçivə onurğa sütunu kimi cihazı əyilməkdən, sındırılmaqdan qoruyur. Siz dözməsəniz də Honor X9D hər çətinliyə dözəcək.